bugündən etibarən ölkənin 16 inzibati rayonunda, o cümlədən Qubada şəhər mərkəzinə giriş-çıxış məhdudiyyəti tətbiq edilir. Bu məqsədlə Quba şəhərinin girişində stasionar post qurulub və icazəsi olmayanlar şəhər ərazisinə buraxılmır. Zəhmət olursa o polisi vətəndaşı çıxırtar düz maşını, siz gedə bilərsiniz. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Nizam Həmidov Riyalı açıqlamasında bildirib ki, artıq bugündən şimal bölgəsində həm Quba, həm də Xaçmaz şəhərinin sakinləri yaşayış yerini tərk edərkən SMS icazə sistemindən istifadə etməlidir. Bunun üçün onlar 8103 nömrəsinə mesaj göndərməklə 3 saat müddətində yaşayış yerlərini tərk edə bilərlər. Onu da qeyd etmək istəyirəm ki, bu SMS icazə yalnız şəhər sakinlərinə aiddir, yəni nəzərdə tutulub ki, şəhər sakinləri yaşayış evləri tərk edən zaman istifadə etsinlər, kənd və qəsəbələrə nəzərdə tutulmayıb. Yeni tətbiq edilən qaydalara əsasən bir sıra xidmət sahələrinin fəaliyyətinə icazə verilib, kafe və restoranlar isə yalnız onlayn şəkildə fəaliyyət göstərəcək. Bildiyiniz kimi 14 dekabr 2020-ci il tarixində bir neçə obyektlər öz fəaliyyətinə başlayıblar, avtoyuma, avtotəmir sexləri və digər obyektlər fəaliyyətə başlayıblar və təbii ki, onlar da qoyulan qadağalara riayət etməlidirlər. Əks halda onlar da yəni, tərəfimizdən aşkarlanıb cərimə oluna bilərlər. Kafe, restoran, çay evləri onlar onlayn şəkildə fəaliyyətinə göstərəcəklər və lakin onlar da qoyulan qaydalara əməlləmədilər. İctimai nəqliyyat isə əvvəlki dövrdə olduğu kimi fəaliyyət göstərməyəcək. Qeyd edək ki, Quba və Xaçmaz rayonlarında sərt karantin rejimi noyabr ayının 7-sindən tətbiq edilir. Yeni qaydalara əsasən sərt karantin rejiminin müddəti gələn ilin yanvar ayının 18-sinə dək uzadılıb.